Yani Sayar oyun icra hakimiyyətinə müraciət eləmişəm vəziyyətimlə bağlı. Maraqlanan olmayıb. Qapımızı açan Allah'a ki, deputatımı da tanımıram ki, deputatım kimdir? Şimdi bundan sonra məni niyinəyərlər, dögərlər, öldürərlər, çırpallar, nağarallar, başıma nə oyun gətirərlər, da indi o bilmirəm. Kanalımıza müraciət edən Səlyan rayon Sərvan kənd sakini Mahir Abdullayev bildirir ki, onlara məxsus 2 hektardan artıq torpaq sahələri var. Buna baxmayaraq isə onlara su verilmədiyini, suyu isə başqa imkanlı və daha böyük əkin sahələri olan şəxslərə verildiyini deyir. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısına müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Salyan rayonu Sarvan kənd sakini. Cənab prezident, mən neçə dəfələrlə olsun Sarvan kənd sakini olaraq rayon icra hakimiyyətinə, Salyan rayon icra hakimiyyətinə müraciət eləmişəm vəziyyətimlə bağlı. Maraqlanan olmayıb, qapımızı açan olmayıb. Şükür Allaha ki, deputatımı da tanımıram ki, deputatım kimdir? Neçə dəfələrlə olsun sizlərə məktub yazmışam. Mehriban xanıma məktub yazmışam, Əli Əsədova məktub yazmışam, Hikmət Əziyevə məktub yazmışam, məktubuma cavab verən də olmayıb. Cənab prezident, indi mən bu sözləri burada müraciətimi sizə edirəm. İndi bundan sonra məni niyinəyərlər, dögərlər, öldürərlər, çırpallar, nağarallar, başıma nə oyun gətirərlər, da indi o bilmirəm. Ücəyib, o elə vəziyyət deyəm ki, məcburam ücəyib. Cənab prezident, 2 hektar 60 sotuq torpağımız var. 6 baş ailəyik. Onun 4-ü xəstədir. Çox belə çətin vəziyyətdədir. Müalicə pullarını ödəyə bilmirəm. Heç yerdən gəlir yoxdur. Deyirlər ki, nə bilim, kəndə götürüb, ya vətəndaşlarla görüşə gəlirlər, rayon icra hakimiyyəti gəlir görüşə, valla yalan deyirlər. Rayon icra hakimiyyəti vətəndaşlarla görüşə gəlmir. Rayon icra hakimiyyəti gəlir müəllimlərlə, vəzifəli şəxslərlə, kimin imkanı var sahibkarlarla, onlarla görüşür, çıxır gedir. Yəni yerdə qalanı elə bir ki, zibil yeşiyində tullayarsan, eləsiz atırlar, çıxıb gedirlər. Da maraqlanmırlar ki, cəmaat nə vəziyyətdə yaşayır, nə cür yaşayır, necə yaşayır, bilinmir. Deputat da kəndə gələndə gəlir, biri aparır, mənim kimin evinə gəlir, bilmirəm deyir. Eşitdiyimə görə bir evə dadanıb, ora gedir. O da onu yizdirir, içizdirir, özünə tərif elətdirir, çıb gedir. Dayı vara, yalandan da deyilir ki, getdiyi kəndə bəzi vətəndaşlarına görüşür, cəmatın vəziyyəti əla, şah kimi yaşayır. And ola Allahın birinə, mənim elə öz vəziyyətimlə danışıram. Vəziyyətimiz yaxşı edir, dolana bilmirik, çox çətinliklə, zülüm-zillət çəkirik. Neçə hektar yerlərlə, muğan torpaqlarında 100 hektar, 200, 300 hektar yerlərlə, bəlkə bir neçə min hektar deyirəm, yerlər deyirəm mən. 5-6 nəfər adam əkir. Suyu da ki, sağ olsunlar, suyu da ona və onlara verirlər. Onlar yer suarırlar. 2 hektar 60 sotuq torpağımız var. Yenə deyirəm, 6 baş ailəyəm. Evimdə 4 xəstə varımdır. 2 hektar 60 sotuq torpağım var. Ona su verən yoxdur. Bığdamı əkmişəm, bığdıya dən suyu deyirlər verirlər. O suyu da verməmişəm. İndi isə suyu verirlər, kimin yeri çoxdur onlara. Bizləri yalandan alladırlar ki, aynə bilim, su səhə gəlir. Amma gedib su yollarına baxırıq ki, görür bizə su gəlmir. Su gedir imkanlı olan imkanların yerlərinə. Kanal 13 olaraq məsələyə aydınlıq gətirmək üçün Səlyan rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. İcra başçısının müavini Rəşad Cəbrayılov bildirdi ki, həmin şəxsin torpaq sahəsinin 1 hektar 60 sot ərazisi tam suvarma ilə təmin edilib və baş kanaldan öz sahəsinə gedən su arxını təmizləyib. Əlavə olaraq isə suvarmanı düzgün aparmayıb. Belə ki, buğda sahəsi olduğu halda yonca sahəsini suvarıb vətəndaş və hazırda suvarma tam bitib. Vətəndaşın iradları əsassızdır deyə icra hakimiyyətindən bildirilib.